Müdafiə Nazirliyində iri maliyyə dələduzluğu 4 yüksək rütbəli zabit həbs edildiyinlənib. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Azərbaycanın hüquq mühafizə orqanları Müdafiə Nazirliyində iri maliyyə dələduzluğunun üstünü açıb. Konkret AZ xəbər verir ki, bununla bağlı silahlı qüvvələrin yüksək rütbəli zabitləri tutulub. Bakı Hərbi Məhkəməsinin qərarı ilə Azərbaycan Müdafiə Nazirliyinin quru qoşunlarının maliyyə şöbəsinin rəisi Bayramov Bayram Xəlil oğlu həbs edilib. Bakı Hərbi Məhkəməsi bildirir ki, zabit 2 milyon 635 min manat pul mənimsəməkdə ittiham olunur. Keçirilən əməliyyat tədbirləri nəticəsində Sərkərov adına hərbi hissənin maliyyə şöbəsinin rəisi Fərahim Fazil oğlu da həbs edilib. Zabit 450 min manatı mənimsəməkdə ittiham olunur. Bundan başqa Əlizadə Vüsal Ədalət oğlu məhkəmənin qərarı ilə həbs edilib. Zabit 1 milyon 800 min manat mənimsəməkdə ittiham olunur. Bundan əvvəl Müdafiə Nazirliyinin Maliyyə İdarəsinin rəisi Rafail Xəlilovun həbsi ilə bağlı xəbər yayılmışdı. Zabit 10 milyon manatı mənimsəməkdə ittiham olunur. Virtualaz.org daha öncə də qeyd etdiyimiz kimi Dövlət Təhlükəsizliyi Xidməti Müdafiə Nazirliyində əməliyyat keçirib. Konkret AZ Qafqaz İnfoya istinadən xəbər verir ki, Nazirliyin Maliyyə İdarəsinin şöbə rəisi Polkovnik Xələfov saxlanılıb. Dünən Səbail rayon məhkəməsində onun barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib. Polkovnik Cinayət Məcəlləsinin 179.4-cü maddəsi ilə təqsirləndirilir. O, yarım milyon manatdan çox dövlət vəsaitini mənimsəməkdə şübhəli bilinir.